Göy qutablarına və ya da bucur göyərtili böreklərə mütləq kənarda bucur yağ soğan da hazırlayıb qatmağı unutmayın. İnanın ki, ləzzətinə ləzzət qatacaq. Burada börek için sos hazırlayıram. Qatıq ve günəbaxan yağından istifadə elədim. Biraz da pul biber əlavə etdim. Ama sosum çok az alındı. Mən təzədən hazırlayası oldum. Siz çalışın bunun en azı 2 qatını hazırlayasınız. Xəmirim hardasa 15 dəqiqə dinləndi. Dinlənən xəmir daha rahat açılır. İki yerə ayırdım və yaymağa başladım. Bu arada sizə belə bir sualım var. Keçən vlogumu paylaşdıqdan sonra bəzi yaxınlarım məndən soruşdu ki, nəyə görə videonu səssiz vlog şəklində çəkmisən? Səssiz vloglar daha maraqlı olur. Məsələn, iş görə-görə qulaq asarsa, baxmaq daha maraqlıdır. Mən isə səssiz vlogları daha çox sevirəm. Xahiş edirəm, rəy bölməsində bildirin. Sizcə bundan sonraki vloglarımı səssiz vlog şəklində çəkim, yoxsa səsli vlog şəklində və yaxud da bəzilərini sırf səssiz vlog, bəzilərini isə həmişəki qaydada səssiz vlog şəklində çəkə bilərəm. Rəyləriniz mənim üçün çox maraqlıdır. Xahiş edirəm bu barədə mənə fikir bildirərsiniz. Bu arada xəmiri yaydım, göyərtiləri də üzərinə səptim. Üzərinə biraz da pendir əlavə edəcəm. Bu tamamilə zövqə görədir, amma məncə pendirlə çox daha dadlı olur.
Issız Adam filminə baxanlar bilir ki, orada havuçlu tarçınlı keksdən bəhs edirlər. O vaxtlar mənə çox maraqlı gəlmişdi. Bir dəfə bişirdim və ondan sonra daim bişirdiyim bir keks halına gəldi. Təbii ki, içində kök, darçın və qoz mütləq olmalıdır. Yəni, mən qozu çox yaraşdıram bu keksə. Uşaqlarım da çox bəyənirlər. Keçən videolardan birində qaynanam gilə getmişdim. Onların bağ evini çəkdim. İndi şəhərdəki evlərinə qayıdırlar. Ona görə bağın son günü idi. Biz də bağa getdik. Kiçik də olsa sizin üçün də bağın payız abı havasını çəkdim. Əgər maraqlıdırsa izləmədə qalın. Videonun davamında sizin üçün kiçik bir klip hazırlamışam. Videomu bura qədər izləyən hər kəsə təşəkkür edirəm. Mənə dəstək olmaq üçün like etməyi, rəy yazmağı və ən əsası kanalıma abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə dək hələlik.